Qonağımız Amiyanın vitse-prezidenti, İnformasiya Texnologiyaları İnstitutunun baş direktoru, akademik Rasim Əliquliyevdir. Rasim Əlim, hoş gördük. Sabahınız xeyir olsun. Qarşıdan gələn bayramlarınız mübarək. Və qeyd olunduğu kimi 2023-cü il ölkəmiz üçün xüsusi bir il oldu. Bir çox əlamətdar tədbirlər, beynəlxalq səviyyəli ölkə əhəmiyyətli tədbirlər baş tutdu və təbii ki, Milli Elm Akademiyasında da bu tədbirlər həyata keçirildi, müxtəlif tədbirlərdə iştirak etdi. Siz də öz sahənizdə tövbələr vermişsiniz. Buyurun, eşidirik sizi. Təşəkkür edirəm dəvətinizə görə. Demək, söhbətdə başlamamışdan öncə Azərbaycan Elmi İctimaiyyəti adından xalqımızı qarşıdan gələn bütün bayramlar münasibəti ilə 31 dekabr bütün dünya Azərbaycanlıların həmrəliyi günü, eyni zamanda yeni ilin gəlməsi münasibəti ilə xalqımızı təbrik edirəm, onlara can sağlığı arzulayıram. Eyni zamanda 2023 ilə bağlı bizim münasibətimizi öyrənmək istəyirsinizsə, burada bir mənalı olaraq tək bizim üçün yox, eyni zamanda hər bir Azərbaycan vətəndaşı üçün, xalqımız üçün 2023-cü il qızıl hərflərlə tarixə yazılan idi. Çünki neçə əsrlərdən bəri Azərbaycan xalqı özünün ərazisini bütün şəkildə, necə deyərlər, Cənab Prezidentin rəhbərliyi altında onun bütün o dəmir yumruğu, belə deyək ki, uzaq görənliyi, qətiyyəti nəticəsində Azərbaycan ərazisi bütün o işğalçılardan, separatçılardan, bütün o ziyanlı ünsürlərdən təmizləndi. Bu günləri Azərbaycan öz ərazi bütövlüyünü təmin edibdir və Azərbaycan bayrağı, Azərbaycanın bütün dövlət atributları ölkəmizin hər bir nöqtəsində vardır və bayrağımız, necə deyərlər, qürurla dalğalanır. Ona görə də elə bu yaxınlarda da Cənab Prezidentin Xankəndində o idman oyunlarının başlanması, bütün dünyaya mesaj verməsi ki, artıq Azərbaycanın hər bir görüşəsi və xüsusən də 30 ildən artıq bu müddətdə Qarabağda olan bütün bu problemlər artıq, necə deyərlər, son nöqtəsi qoyuldu və Azərbaycan öz ərazisinin sahib edir. Ona görə də bu, qızıl hərflərlə yazılan bir il olacaqdır. Heç vaxt yaddan çıxmayacaqdır. Güman edirəm ki, dərsliklərimizdə, bütün ayrı-ayrı bizim gözəl əsərlərimizdə, gənclərimizin gələcəkdə təfəkkürümdə 2023-cü il, necə deyərlər, qızıl bir olacaqdır. Onun görə bu münasibətlə mən hesab edirəm ki, hər bir Azərbaycan vətəndaşı bu ilinə fəxr edəcəkdir və heç vaxta yaddan çıxan deyil. O ki, qaldı Azərbaycan alimlərinin, əlbəttə ki, Azərbaycan alimləri də ölkəmizin başqa sferasına çalışan insanlar kimi Azərbaycan alimləri də öz məsuliyyəti hiss edirlər, onların qarşısında konkret vəzifələr vardır. O vəzifələr həm Azərbaycan dövlətinin özünün strateji maraqları ilə bağlıdır. Ölkəmizdə alimlərin qarşısında yəni, müasir dövrün çağırışlarından çıxış eləyərək, həm qlobal çağırışlar, həm də ölkəmizin özünün inkişafı ilə bağlı Cənab Prezident tərəfindən çoxlu siyasi sənədlər qəbul edilmişdir, strategiyalar qəbul edilmişdir. Onların hər bir, necə deyərlər, hissəsində elmlə bağlı müəyyən vəzifələr vardır. Hər bir elmi müəssisə, hər bir alim, hər bir gənc tədqiqatçı bütün fəaliyyətini əlbəttə ki, Azərbaycan naminə, Azərbaycanın inkişafı naminə yönəldir və bütün vəzifələri o istiqamətdə müəyyənləşdirir. Ona görə də ölkəmizdə də indi 2023-cü ilin bir başqa bir xüsusiyyətindən ibarətdir ki, bilirsiniz ki, 2023-cü il eyni zamanda Ulu Öndər Heydər Əliyevin, necə deyərlər, 100 illiyinə həsr olunmuş bir ildir. Bunun özü də bir əlamətlərdir. Çünki bir tərəfdən ölkəmizin ərazi bütövlüyünün bərpa olunması və digər tərəfdən də Ulu Öndərin anadı olmasının 100 illiyi, demək, 100 illiyinə həsr olunmuş bütün bu il boyu ölkəmizin müxtəlif təşkilatlarında, müxtəlif qurumlarında insanlar böyük məmuriyyətlə Ulu Öndəri xatırlayır, onun keçmiş fəaliyyətini necə deyir, nəzər yetirir. Xüsusən gənclərimiz üçün çox bu əhəmiyyətli məsələdir ki, çünki onların yaşları imkan verməyibdir ki, Ulu Öndərin birinci hakimiyyəti dövründə, sonralar ikinci hakimiyyəti dövründə gənclər bunların şahidi olsun. Ona görə də bu il ərzində bütün başqa qurumlarda olduğu kimi həm Azərbaycan Milli Elm Akademiyasının elmi müəssisələrində, humanitar, sosial deyək ki, istiqamətdə çalışan bizim həmkarlarımız, eyni zamanda Elm və Təhsil Nazirliyinin elmi müəssisələrində və ali təhsil müəssisələrində bununla bağlı çox əhəmiyyətli, həm elmi tutumlu, tək məsəl üçün burada bir informasiya xarakterli tədbirlər öz yerində, amma eyni zamanda Ulu Öndərin özünün həm keçmiş fəaliyyətinə qiymət vermək, ölkəmiz üçün gördüyü işlərə necə deyərlər bir
kompleks yanaşmak, onu müasir dövrün çağrışları nöqteyi nəzərindən bir yerindən qiymətləndirmək və alimlər üçün əlbəttə ki, bütün bunlar demək qəbul olunmaqla eyni zamanda yaxın dövr üçün, gələcək üçün müəyyən vəzifələrin müəyyənləşdirilməsi üçün də çox yaxşı bir diskussiya, bir yaxşı bir müzakirə platformaları oldu. Ona görə də mən indi şahidəm bu işlərlə məşğuluq. Biz Azərbaycan Milli Elmlər Akademiyasında çoxlu sayda tədbirlərin keçirilməsi, konfransların keçirilməsi, müxtəlif masştabda həm beynəlxalq səviyyədə, həm ölkə səviyyəsində alimlərimizin toplaşması və ulu öndərin fəaliyyətinin müxtəlif aspektləri üzrə geniş müzakirələrin aparması. Hətta məsəl üçün deyərdim ki, Azərbaycan dilinin özünü bilirsiniz ki, inkişafında, onun qorunmasında bir dövlət dili kimi qəbul edilməsində hələ sovetlər vaxtı cənab prezident tərəfindən möhtərəm prezident Ulu Öndər Heydər Əliyev tərəfindən hələ 70-ci illərin sonlarında Azərbaycan SSR-nin vaxtda konstitusiyada Azərbaycan dilinin rəsmi dil kimi qəbul edilməsi, onun qorunması, özünün şəxsi nümunəsi ilə Azərbaycan dilinin inkişafına necə deyərlər töhfə verməsi və müasir dövrün çağırışları da bilirsiniz ki, bu internet, virtual aləm, bu dillərə müəyyən təhlükələr, yad sözlərin çox sürətlə dilə daxil edilməsi, bunların qorunması, bəli, bəli, bəli. Ona görə də Azərbaycan dilinin, bax, müasir dövrdə, tək Azərbaycan dilindən bağlı deyil, bütün dünyanın, necə deyərlər, minlərlə dilinin qarşısında duran bu problemlərin həllində müəyyən qədər, məsəl üçün, işlər görmək lazımdır. Ona görə də məhz bu il ərzində, məsəl üçün, indi İnformasiya Texnologiyaları İnstitutu və bizim həmkar qurumlarla, Dilçilik İnstitutu ilə, Tarix İnstitutu ilə və başqa qurumlarla birgə çox əhəmiyyətli konferanslar keçirmişik biz. Yəni, bu virtual anda Azərbaycan dilinin qorunması, inkişaf etdirilməsi, müəyyən təhlükələrlə üzə qalıb onun necə həll edilməsində də, demək, bir sözdən Azərbaycan dilinin o virtual məkanda ekosisteminin yaradılması, onun qorunması, inkişaf etdirilməsi ilə bağlı bir yaxşı konferans keçirmişik və burada da o konferansın da əsas məsələsi gələcək üçün vəzifələrin müəyyənləşdirilməsidir. Həm dilçi alimlərimizin həmkarlar, həm də ki, informasiya texnologiyaları məşhur olan digər bizim mütəxəssislərin bu istiqamətdə yaxşı çalışırlar. Digər tərəfdə, məsəl üçün, ölkəmizdə informasiya cəmiyyəti indi formalaşır, informasiya texnologiyaları hələ ulu öndərin vaxtından, necə deyərlər, əsası qoyulubdur, onun sənayesi formalaşıbdır, müxtəlif təhsil qurumları yaradılıbdır və bilirsiniz ki, xaricdə, ölkəmizdən xaricdə nə qədər, məsəl üçün, minlərlə azərbaycanlı gənc gedibdir, o vaxtları Sovet hökumətinin o inkişaf etmiş ölkələrində, Moskvada, başqa-başqa şəhərlərdə oxuyublar, dönüblər Azərbaycana, Azərbaycana xidmət edirlər. Yəni, demək istəyirəm ki, bu istiqamətdə də ölkəmizdə informatikanın yaranması, onun meydana gəlməsi, inkişafı tarixi, kostyum sənayənin əsasının qoyulması, yəni bunlar hamısı Ulu Öndərin birinci hakimiyyət dövründə baş verən hadisələrdir. Bütün bunların hamısının arxivlərinin toplanması, müxtəlif indi vaxtı ilə müəyyən belə əl çatan olmasa da bu günləri o arxivlərin açılması, Ulu Öndərin fəaliyyəti ilə bağlı belə çox maraqlı məlumatların, yəni o materialların toplanması, sistemləşdirilməsi, kitab formasına gətirilib çıxarılması. İndi bir neçə gün bundan öncə Azərbaycan Milli Elmlər Akademiyasında bir hesabat xarakterli bu Heydər Əliyev ili çərçivəsində hansı işlər görülüb, həmin o məsələlər həsr olunmuş, böyük bir belə toplantı keçirildi. Məlum oldu ki, alimlərimiz tərəfindən 50-yə yaxın il ərzində Azərbaycan alimləri tərəfindən Milli Elmlər Akademiyası, əsasən Milli Elmlər Akademiyasının, digər təbii ki, Elm və Təhsil Nazirliyinin də elmi müəssisələri müəyyən, belə deyək ki, bu istiqamətdə kitabları meydana gəlmişdir. 50-yə yaxın kitab monoqrafiya dərc olundu. Bunun özü bir Heydər Əliyev kitabxanası yaradır. Özü Heydər Əliyev Akademiyası yaradır. Yəni, Heydər Əliyev şəxsiyyəti, dediyim ki, həm tarix nöqtəyi nəzərdən əhəmiyyətlidir, amma eyni zamanda onu təhlil edib, yəni bugünün və gələcəyin perspektivlərin nöqtəyi nəzərdən qiymətləndirir və əzifəsi müəyyənləşdirmək, bunlar hamısı çox əhəmiyyətli məsələdir. Ona görə də 2023-cü ildə ölkəmizin ictimai, siyasi və elmi həyatında çox əhəmiyyətli hadisələr baş vermişdir. Qeyd etdiyimiz birinci həmin o qızıl hərflərlə yazılan və ölkəmizin suverenliyinin bərpa olunması və eyni zamanda Ulu Öndərin qarşısında, onun ruhu qarşısında onun xatirəsinə həsr olunmuş çoxlu, əhəmiyyətli işlər aparılmış və növbəti dövr üçün həm gənclərimiz, həm də ki, alimlərimiz üçün yeni vəzifələr müəyyənləşdirilmişdir. Rasim əm, sözsüz ki, ötən hər bir il qarşıda gələn il üçün bir proqnozdur və əgər cənab prezidentin sərəncamı ilə 2024-cü ilin yaşıl dünya naminə həmrəlik ili elan edilməsi nəzərdə tutulursa,
Bunlar Azərbaycan alimləri qarşısında hansı vəzifələr qoyur və töhfələrimiz nədən ibarət ola bilər? Mən birincisi, cənab prezidentimizə öz minnətdarlığımızı bildirmək istəyirəm. Çünki doğrudan da bu çox bir əlamətdir, çox əhəmiyyətli bir fərmandır. Yəni, 2024-cü ilin bütün il boyu Yaşıl Dünya naminə həmrəyliyinin qəbul edilməsi, elan olunması bu çox böyük, belə deyək ki, siyasi demək, perspektivlərdən xəbər verir. Birincisi, bilirsiniz ki, hələ bu ilin elan olunmamışdan neçə, məsəl üçün, illər bundan öncə cənab prezident həmişə öz siyasətində yaşıl enerji, yaşıl cəmiyyət, yaşıl iqtisadiyyat təsadüfi deyildir ki, cənab prezident tərəfindən qəbul edilmiş 2030-cu ilə qədər o bizim milli sosial belə iqtisadi prioritetlərimizin elə o əsas prioritetlərindən biri də ölkəmizdə yaşıl cəmiyyətin formalaşmasıdır. Ona görə də bu istiqamətdə həm ikinci Qarabağ müharibəsindən sonra bu istiqamətə çox belə deyək ki, böyük diqqət ayrılıbdır. Digər tərəfdən də dünyada bu enerji təhlükəsizliyi məsələsi bilirsiniz ki, çox mühüm məsələdir. Aynen. Dünyanın o geopolitik problemləri, müharibələr filanlar, bunlar hamısı dünyanın enerji sisteminə, enerji təhlükəsizliyi sisteminə böyük deyək ki, korrektivlər, müəyyən düzəlişlər edir. Ona görə də Azərbaycan Respublikasının bu istiqamətdə də ölkəmizin enerji istehsalı, onun deyək ki, təminatı, ümumiyyətlə ölkəmizin enerji təhlükəsizliyinin yenidən qurulması prosesi gedir. Digər tərəfdən 4-cü sənaye inqilabının ona gətirdiyi yeniliklər, süni intellekt texnologiyaları, digər qabaqcıl texnologiyaların artıq ölkəmizin müxtəlif sektorlardan geniş tətbiq olunması, iqtisadiyyatımızın necə deyərlər, şaxələnməsi, o ənənəvi iqtisadi sferlardan sonra yeni iqtisadi sferlara meydana gəlməsi ölkəmizdə bu istiqamətdə doğrudan da çox böyük əhəmiyyətli işlər həyata keçirilir və görürsünüz ki, artıq şahid oluruq ki, ölkəmizdə o neftə, qaza əsaslanan o enerji istehsalından artıq alternativ olaraq günəş enerjisi, külək enerjisi, su elektrik stansiyalarının sayının artırılması və digər alternativ mənbələrdən enerjinin əldə olunması ölkəmizdə artıq yaşıl siyasətin formalaşmasının əsasını qoymuşdur. Bu, bunun bir tərəfidir. İkinci tərəf ondan ibarətdir ki, bilirsiniz ki, dekabr ayının əvvəlində Dubayda o demək Birləşmiş Millətlər Təşkilatının dünyada o iqlim dəyişikliyinə həsr olunmuş bir konferans keçirilmişdi. Onun ingilisə qısa adı COP deyirlər. COP28 Dubayda keçirildi. Çünki o 1995-ci ildə müxtəlif ölkələrdə keçirilir və çox belə deyək ki, yüksək statuslu bir dünya sammitidir iqlim məsələlərinə görə. Ona görə də həmin o tədbirin Dubaydan sonra bütün dünya ölkələrinin yekdilliklə səs verməsi və Azərbaycanı seçməsi və 2024-cü ildə Azərbaycanda COP29, yəni o dünyanın iqlim dəyişikliklərinə həsr olunmuş sammitinin Azərbaycanda keçirilməsi, minlərlə, 10 minlərlə insanın bu tədbirdə iştirak etməsi və 200-ə yaxın ölkənin rəhbərlərinin o tədbirə qatılması bu, həm Azərbaycan dövlətinin, Azərbaycan xalqına olan bir etimaddır, bir hörmətdir. Eyni zamanda cənab prezidentin uzun illərdən bəri apardığı siyasətə olan bir münasibətdir. Bəli. Çünki təsadüfi deyildir ki, yekdilliklə bütün dünya ölkələri belə bir mötəbər tədbirin Azərbaycanda keçirilməsinə səs veriblər. Bunun özü əlbəttə ki, müvafiq dövlət qurumlarının qarşısına vəzifə qoyur. Cənab prezident tərəfindən qəbul edilmiş o fərmanda da müəyyən olunub ki, bununla bağlı ölkədə müəyyən tədbirlər planı ayrı-ayrı dövlət qurumları. Təbiidir ki, bunun bir mənalı olaraq Azərbaycan alimləri də bu işdə yaxından iştirak edəcəklər və ümumiyyətlə neçə illərdir ki, Azərbaycan alimləri bu istiqamətdə özlərinin tədqiqatları ilə töhfə verirlər. Yəni, ölkəmizdə alternativ enerji mənbələrinin müəyyənləşdirilməsi, onun necə deyərlər istehsal edilməsi, digər tərəfdən ölkəmizdə radiasiya ilə bağlı müəyyən problemlər var ki, həm ölkəmizin deyək ki, bu hissəsində, həm də ki, o Qarabağ, Şərqi Zəngəzur və digər hissələrdə də radiasiya ilə bağlı müəyyən problemlər var ki, ölkəmizin radiasiya təhlükəsinin təmin olunması, ümumi o yaşıl siyasətin içərisində mövcud olan ayrı-ayrı təhlükələrin mübarizə aparılması həmişə Azərbaycan alimlərinin prioritetləri olubdur. Ona görə də ölkəmizin müşahidə edirsiniz hər bir addımda. Bəli.
ülkemizin nəqliyyat infrastrukturunun yenilənməsi, artıq o necə deyərlər, ənənəvi yanacağın əsasında olan nəqliyyat vasitələrinin elektriklə işləyən, ya da hibrid olaraq biraz ondan olan müəyyən nəqliyyat vasitələri, xüsusən son zamanlar velosipedlər, skuterlər, nə bilim mən, artıq bu mobil nəqliyyat vasitələrinin fərdi olaraq, məsəl üçün insanların görürsən skuterinə sürətlə keçir, müxtəlif yerlərə gedirlər. Bunlar hamısı yaşıl siyasətin özünün təzahürləridir. Hər yerdə onu görmək olar. Bəli. Yəni o tüstü buraxan zavodlar, nə bilim müxtəlif obyektlər falan onlarla çox ciddi mübarizə aparılır. Dövlətimizin müəyyən qurumları var ki, bütün bunların hamısını monitoring aparırlar. Həm cəmiyyətdə gözlə görsənən yaşıl cəmiyyətin formalaşması, yəni bu yaşıllıqlar, ağaçdır, meşələrdir, yaşıllıqların salınması, nə bilim təmizliklərin aparılması, bu gözlə görsənən yaşıl cəmiyyət. Bir də təfəkkürlə dərk olunan yaşıl cəmiyyət var ki, onu sən gözlə görmürsən, amma mahiyyətinə görə bu işlərə, bu məsələlərə öz töhfəsini verən texnologiyaların ortaya çıxması, rəqəmsal texnologiyaların tətbiq olunması, kağızdan, yəni kağız nə deməkdir? Kağız meşə deməkdir, ağaç deməkdir. Kağızsız texnologiyaların, rəqəmsal texnologiyaların tətbiq olunmasıdır. Hansısa, bəli, hansısa məsəl üçün bir informasiyanı məsəl üçün buradan ora daşımaq üçün o mazutla, neftlə işləyən nəqliyyat vasitəsi karbon qazı buraxır, atmosferə müəyyən ziyanlar vurur. Ona görə də ölkəmizdə tək bu işdə dövlət orqanları yox, eyni zamanda cəmiyyətimizin müxtəlif sektorları hələ ən başlıcası bütün bu işlərin hamısının mənbəyi insandır, insan təfəkkürüdür, insanın bu işə münasibətidir və bir sözlə Cənab Prezidentin apardığı bu yaşıl siyasətin özünün inkişaf olunduğu əsas belə deyək ki, istiqamətlərdən biri də insanlarda yaşıl mədəniyyətin, yaşıl təfəkkürün formalaşmasıdır. Rəsmən. Özür istəyirəm, bir dənəsini deyim. Hər bir vətəndaş özü evdə işıqların yandırır, düzdürmü? Biri var ki, həmin o işıqdan istifadə eləyəsən, özü misal üçün hansı məqsədlə? Bir də var, bütün evin işıqların yandırırsan, bütün bunlar hamısını dərk eləmək lazımdır ki, bu hamısı, demək, cəmiyyətə hansı ziyanı vurursan, bunlar hamısı cəmiyyətində böyük bir şey yaradır. Zərəri olmayan yerlərdə işığın yandırılması, nə bilim, müxtəlif belə məsələləri o yaşıl təfəkkürün, o mənbələrin demək istəyirəm ki, insanlar hansı mədəniyyəti daşımalıdır. Çünki əslində fərd olaraq hər birimiz özü. Hər bir kəs özü, o yaşıl təfəkkürü özü daşımalıdır, onu formalaşdırmalıdır, gənclərə onu aşılamalıdır ki, bu yaşıl təfəkkür o deməkdir ki, bax sizin, bizim yaşadığımız bu ekosistemin özünün tarazlığının təmin olunması, oradakı olan təhlükələrlə birgə mübarizə aparılması, yəni dövlət öz işini görür, siyasətini aparır, bu işə dəstək verir, müəyyən qanunlar qəbul edir, iqtisadiyyatın özünün necə deyərlər, yaşıl istiqamətdə transformasiya olunması, özdə bunlar hamısı böyük maliyyət sumlu işlərdir. Elə bu məsələ asan məsələ deyil ki, elə bir günə, iki günə məsələ həll olunsun, yox. Yəni burada çoxlu deyək ki, zavodları, nə bilim, ayrı-ayrı texnologiyalardan inkar etmək, nəqliyyatdan inkar etmək və s. kimi məsələlər vardır. Təşəkkür edirəm, Rasim mənim, ətraflı məlumat verdiyiniz üçün, gələcək planlarınız, layihələriniz və təbii ki, qeyd etdiyiniz kimi 2024-cü ildə sizin müəssisənin qurumun üzərinə düşən məsuliyyət var. İnanırıq ki, Milli Elmlər Akademiyasının alimləri də bu işlərdə aktiv, fəal şəkildə öz töhfələrini verəcəklər. Təşəkkür edirik. Azərbaycan Milli Elmlər Akademiyasının vitse-prezidenti, İnformasiya Texnologiyalar İnstitutunun baş direktoru, akademik Rasim Əli Quliyev bizim həmsöhbətimiz idi. Təşəkkür edirik, Rasim Əlim.